daşı ilə başlayan Qalaktika oyununda həm qonaq, həm də sona qalan yeganə iştirakçı eyni anda mübarizə aparmalıdır. Masaüstü oyunda 10 şar düzgün yerləşdirilə, eyni zamanda tələb olunan rənglər düzgün qoyularsa, bu vaxta qədər xallar ikiyə vurulacaq. Və salam, dağıdaq onu. Və hazırsa iştirakçımız 2 dəqiqə vaxt getdi. Buyurun. Əgər ağlımdakı insansansa, canavar. Kimdir ağlındakı insan? Qardaşımdır. Qardaşım Qardaşın. Nahid. Əgər ağlımdakı insansansa biz bu oyunu oynamışıq səndən. Biz bu oyunu oynamışıq. Hətta Azərsən də var idin orada, yadındadısa. 3 dənə qoyubsa mən 3 dənəsini düzə bilərəm də. Bir dənəsini qoya bilərsən. Hər üç dənəyə bir Növbəti üçündən sonra. Yaşıl, sarı, narıncı. Mən özüm oynayıb bunu keçmişəm. Doğru, hamısını. Bəli, bəli. Düzdür, maskasız daha asandır. 3, 5. 4 daşımız qalır. Tələsmə, tələsmə, vaxtımız var. Amma mən çarpaz yığıb keçmişəm. Belə heç vaxt İndi çarpaz qoy Nahid, əgər sənsənsə. Oldu, Nahid dör bu. Artıq Nahid dör. yığaq vaxtımız var. Nahid bunu eləməzdi çünki. Luna Travel'ın təqdim elədiyi Amerika turunu qazanmaq ümidi Artıq puç olub. artıq puç olub. Heç olmasa 200 xalın arxasınca gedir Nadir. Şərəfimizlə, ləyaqətimizlə ayrılan buradan heç olmasa. 5 daş, 3 dənəsini düzəndə bir dənə daş qoyurdum. Bəlkə bir daş artıq qoyulub deyə 6-cı daşı gözləməliyik. Aha. Çarpaz düz, çarpaz, çarpaz. Xanım, bəy, bilmirəm kimdir. Bir dəqiqə vaxtımız qalıb. Oldu. Aha, əsəbləşdi. Niyə əsəbləşirsən? Əsəbləşdi. Amerikada da boş şeydir. Narahat. Bəlkə əsəbləşir ki, Nadir mənim heç bir dəfə də adımı çəkmədi. Ha, o da ola bilər. Ola bilər. Dördüncü daş qoyulur. Tərəf müqavillərimdən kim ola bilər? İbrahimin adını çəkdin. İbrahimin adını bayaqlar çəkmişdim ki, ola bilər, amma düşünürəm ki, o deyil. Türkay da olmaz. Çünki Türkay da hündürboydur. Xanım ola bilərsə əgər o, xanım da ki Nuridə gəlir ağlıma. Neylə, stresə girməyə onsuz da uduzmuşuq, amma heç olmasa da səndən asılıyıq. 30 saniyə. Məni seçsəydin də olmaz. Sən Əsmə, o əl əsir biraz. Nəsə əsəbi adamdır kimdirsə. Oldu. Oldu. 10, Gəlim düzgün mü? 8, Necə həyəcanlanıb ona bax. 7, Darıxma, yaxşı olacaq. 6, Amerikaya gedəcək, özümüz gedərik, darıxma. 5, 4, 3, 3, 4, Stop. Çox təəssüf. İştirakçılar gəlsin yanımıza bir yerdə baxaq. Deyək ki, oranı keçmişdik Nadir. İki dənə rəngi də düz. Uduzmusan ha. Mən bu stresslə mənim yadımda qalar o. Deyam dəqiqə, deyam. Aha, buyur, Yaşıl, gəl. sarı, narıncı, yaşıl, qırmızı, sarı. Bax, Buyur. yaşıl, sarı, narıncı, yaşıl. Üç dənəsi kifayət edir. Bunu da eləyim hər marağa sarı. Baxaq. Yaşıl, qırmızı, sarı. Sarı yoxdur ki. Burada da bir dənə sarı olacaq, darıxma. Birinci düzdür. Yaşıl, İkinci də düzdür. narıncı, Düz yaşıl. idi, artıq bəs eləyirdi. Bu səhv idi bir dənə, amma Niyə üç düzdür kifayət... ki? Yox, rənglər fərqlidir, bu rəngdir. Ha, mən Amma fərq eləmir, üç dənəsi kifayət eləyirdi. Çox təəssüf. Amma nə Kimdir o, Nadir? Heç olmasa sənə 200 xalı qazandıra bilməyən. Bu Nahidin hərəkətidir. Bədən ölçüləri də Nahid olduğunu deyir mənə. 5, 4, Nahid. Üç. Heyf. 2, 1. Deyirəm Nahid. Bəli. Nadirin qardaşıdır, gəlir yanımıza. Gəlir yanımıza. Skripka ifaçımız bizim Xoş gəlmisən. bir çox mahnılarında Hər kəsi xoş gördük. su deyən amma Bir çox mahnılarında eşitmişəm. Hətta sənin yerinə də bir-iki dəfə danışıb səsimiz oxşayır. Xəbərim var, məlumatlarım var. Hə, bəzən danışmaq istəmədiyim adam mənə zəng eləyəndə deyirəm buradan açıqlayıram. Nahidə verirəm telefonu, mənimlə əvəz danışır sizlə. Qoy danışsın qardaşın görək. Bəli, bir daha salamlayıram hər kəsi. Düz deyir. Arada Ha, eyni adam, eyni adamdır. arada Özünüzü çevirək, bax, başa düşmüyorsunuz hansımızı. Məsəl üçün danış, nə sən deyirəm? Buyur. Mən deyirəm, bax, məsəl. Hansımızı? Kim danışır indi? Kiminlə danışdıq, əminəm ki, bilmədiniz. Çox təəssüf ki, uduzdun, amma sizi hər birinizi görmək xoş idi.